Terrorçular Suriye sərhəd xəttində keşik çəkən Türkiye Silahlı Qüvvələrinin məxsus hərbi maşına hücum ediblər. Türkiye mətbuatının verdiği xəbərə görə, hücum barədə Mardin Valiliyi məlumat yayıb. 7 iyul tarixində Şənyurt sərhəd xəttində patrol xidmətində olan hərbi avtomobilə açılan atəş nəticəsində kiçik çavuş Cihan Çiftçibaşı yaralanıb. İdarə etməni itirən hərbiçi qəzaya düşüb. Qəza nəticəsində sürücü təcili yardımla xəstəxanaya çatdırılıb. Bütün müdaxilələrə baxmayaraq, kiçik çavuş şəhid olub.